Haber verdiğimiz kimi, öten gün Qazax rayonunun Quşçu Ayrım kəndi istiqamətində düşmən tərəfindən açılan snayper atəşindən Azərbaycan sərhədçisi əsgər Bərzəliyev, Bərzalı, Əli Mövsümoğlu şəhid olub. Bərzalı, Bərzəliyev Ucar rayonunun Alpı kəndində anadan olub. 2018-ci ilin oktyabr ayında hərbi xidmətə çağrılıb. O, bu ilin aprel ayında hərbi xidmətini başa vuracaqdı. Şəhid əsgərimiz bu gün doğulduğu kənddə torpağa tapşırılacaq. Şəhidin bir bacısı və bir qardaşı var. Evin son beşiyi olan Fərzalı Fərzəliyev nişanlı olub. Allah rəhmət eləsin.